Hər şəxsə salam, kanalıma xoş gəlmisiniz. ATV-nin hava proqnozu aparıcısı Nərmin Əlisoy ailə həyatı qurub. O, Ləvənd adlı türk vətəndaşına ərə gedib. Sosial mediyadan toyundan olan yepyeni foto və videoları aparıcı özü paylaşıb. Sözü gedən foto və videoları sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Buyurun, izləyin. Kanalımıza abunə olub videomuzu bəyənib bizə dəstək olmağı unutmayın. Heyecan var. Ne? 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 Ne?